بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقده من لساني يفقه قولي اللهم زينني فيه بالسطر والعفاف، واسترني فيه بلباس الجنوع والكفاف، واحملني فيه على العدل والانصاف، وآمنني فيه من كل ما أخاف بعصمتك يا عصمة الخائفين. آمين يا رب العالمين. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtəram, bizi izləyən hər kəsə. Allahımıza bir daha həmdələr, sənalar, şükrlər olsun ki, yenidən bu mübarək ayın, mübarək bir günündə sizinlə bir arada olmağa, sizinlə bir daha qarşılaşara, günün dualarının izahını Allah ömürdən bizə məhlət verib bu lütfü, bu minnəti boynumuza qoyaraq bu günü bizə yaşatmış. Doğrudan da Allahın bizə verdiyi bu ömür neməti ən böyük ilahi nemətlərdən biridir ki, biz bütün savablarımızı, xeyir aməllərimizi, ilahi əmr və çəkinmələri nəhlərimizi biz məhz elə ömrümüzü yaşadığımız dövrdə zamanda yerinə yetirəcək və bu gün bildiyimiz kimi mübarək Ramazan ayının 13-cü günüdür deyə məsələ bu günün duası haqqında danışacağıq. İlk öncə duanın qısaca hərfi mənasına və tərcüməsinə diqqət edək və sonra qismən onun müxtəsər bir şəkildə izahını sizlerle bölüşüb və paylaşacağıq. İlk olaraq Günün duasında Allahdan istəyirik: "Allahumme zeyyinni fihi bis-sitr vel-afaf." Ey mənim Allahım, bu gün məni günahlardan qorunub iffətli olmaqla zinətləndir. "Vesturni fihi bil-basil-qunu'i vel-kifaf." Ey mənim Allahım, mənə kifayət edən halal mal ver və məni qənaət libasına üründür, geyindir. Wahmilni fihi ala al-adl va al-insaf. Məni belə bir gündə ədalət və insafla yaşamaqda müvəffəq et. Wa'aminnni fihi min kulli ma akhafu bi-ismatika ya ismatal khaifin. Məni bu gündə qoşduğum işlərdən amanda saxla. Ey qorxanların ismət və pənah yeri olan Allah. Bəli, əziz tamaşaçılarımız, biz keçən dualarda qeyd etdiyimiz kimi, bu günün duasında da şahid oluruq və görürük ki, bir duanın içərisində 3 və ya 4. Buradansa 4 dua Allahdan istəyirik. İlk olaraq Allahumma zeyyinni fihi bisatr və alaf. Ey mənim Allahım, məni bu gün günahdan qoruyub iffətli olmaqla zinətləndir deyə Allahdan biz istəyirik. Bəli. İkinci hissəsində vasturni fihi bil basil qunu vel khafaf. Bu gün məni halal mal mənə kifayət edəcək qədər və qənaət libasını mənə geyindir deyə Allahdan istəyirik və 3-cü hissəsində vahmilni fihi ala al-atlif al-insaf Allahum belə bir gündə ədalət və insafla yaşamağı mənə müvəffəq et və 4-cü hissəsində va aminni fihi min kulli ma axaf Allahum məni bütün qorxduğum işlərdən amanda saxla deyə Allahdan istəyirik. İlk öncə 1-ci cümləyə baxmış olsaq, Allahum məni bu gün günahlardan qoruyub iffətli olmaqla zinətləndir. Bəli. Oruc olmaq keçən çəkişlişlərimizdə, verlişlərimizdə qeyd etdiyimiz kimi, təkcə yeməkdən, içməkdən özünü saxlamaqla bitmir. Bundan ibarət deyil. Orucluğun elə fəlsəfi mahiyyəti və izahı anlamlarından biri də tasfiyatur ruh ya teskiyatur ruh Ruhun saflaşması, ruhun paçlaşması anlamındadır deyə biz özümüzü günahlardan qorumalıyıq. Çünki günah bilavasitə bizim ruhumuzu çirkabə bulur, çirkablaşdırır və eyniliklə hədisdə olduğu kimi sanki insan qalbi bir ağ vərəqdən parçadan ibarətdir. Hər günah etdikcə qara nöqtələr düşlükdə və günahın çoxluğu nəticəsində qaralar ağı əhtiva edərək bürüyərək əhatə edərək və ağda nə səralamə qalmır. Baxın əziz tamaşaçılar, mən çox psixoloji bir nuansa toxunun, çox diqqət çəkəcək bir məsələdir. Əgər biz hal-hazırda bir test dessək, əlimizə bir ağ vərəq alsaq Və orada qələmlə, sadə fərq eləməz bir karandaşla bir nöqtə və yaxud balaca bir xətt çəkmiş olsaq, siz tamaşaçılardan soruşsaq ki, nə görürsüz? Siz biz vərəq görürük, yox. İlk öncə o ağın içərisində o qara xətt və ya qara nöqtəni görəcəksiniz. Baxın, insan yanaşımı da bu cürdür. İnsan İnsanların yaxşılıqlarını görməməzlikdən, amma bir ev və nöqsan günahınısa görərək və ilk öncə onu qabardaraq, önə çəkərək nümunə misal gətirir. Buna görə çalışmalıyıq ki, məhsələ bu mənəvi ayda, bu ruhani ayda biz Allahın mənəvi qonaqlıq süfrəsinin ətrafına cəm olmuşuqsa, Mən evi baxımdan özümüzü təmizləməyə daha çox önəm və diqqət eləməliyik. Və duada da Allahumme zeyyinni fihi bis-sitr vəl-afaf. Ey mənim Allahım, bu gün günahdan qorunub iffətli olmaqla məni zinətləndir. İnsan günahdan uzaq olarsa, təbii ki, bu iffət ismətlə zinətләнər. Ona görə biz Ramazan el-mübarəkdə hətta ifadələrimizdə belə diqqətli olmalıyıq. Məsələn, görürsən ki, çox həfsuslar olsun. Oruc olur, amma dilənə sahib çıxmır. Yenə gıbət eləyir, yenə böftən atır, yenə fitnə, fəsad, nifaqə səbəb olacaq hərəkətlər, ifadələr, sözlər danışır. Ona görə çalışmalıyıq ki, bu ayda biz Əla, bu günün duasında qeyd olunduğu kimi özümüzü günahdan qoruyub iffətli olmaqla daha zənnətlənək, daha zənnət tapaq. Və ikinci cümlədə buyurur: "Vasturnifihi libasil qunu'i vel kifaf". Ey mənim Allahım, bu gün mənə kifayət edən halal mal ver və qənati libasla məni geyindir. Baxın, bu çox mühüm məsələdir. İnsan Halalla qanə ola və haramda göz olmaya. Dünya malını əldə etmək lazımdır, dünya malını qazanmaq lazımdır. İslam dini dünya malını tənqid, təhqir atışını tutmur. Əgər dünya malı ilə qidalanma olmasaydı, nə məən? Hal-hazırda bu gün bu sözləri, bu duanın izahını sizlerle bölüşüb paylaşa bilərdim. Nə də siz ya mobil Telefon vasitəsilə ya mavi ekran arxasında bizim bu danışıqlarımızı izləyə bilməzsiniz. Demək bizim danışmağımız və sizin izləməyiniz üçün dünya malından qidalanmağımız labüd və zəruri bir məsələdir. Və burada vasturni fihi bilbasil gunu vel kifaf. Mühüm olan insanın Allah verdiyinə qanı olmasıdır. İnsanda naşükürlük mərhələsi hardan başlayır? İnsan özündən aşağıya yox, özündən yuxarıya baxar ki. İnsan əgər özündən aşağılara baxmış olsa, onların halının maddi baxımdan, onların necə bir halda olduqlarını insan analiz və təhlil edərsə, o zaman öz durumuna Rəbbi üçün şükür edər. Amma əfsuslar olsun, bir çox Elə bəlkə də əksər naşükürlərin naşükürlük səbəbi məsələsinin kökündə dayanan həmişə özlərindən yuxarı baxmaq, özlərindən yuxarı ilə özlərini müqayisə etmələri olur. Allahdan günün duasının ikinci hissəsində istəyirik ki, "Vəstur ni fihi bilibasil qunu vəl xafaf." Mənə kifayət edən halal mal və qənaət libası ilə məni geyindir deyə Allahdan istəyirəm. Və məni fihi al-adl və al-insaf. <Sessizlik> 3-cü cümləsində Ey mənim Allahım, məni belə bir gündə, bu mübarək ayın mübarək bir günündə ədalət və insafla yaşamğa müvəffəq et. Baxın, xüsusilə siqaret çəkən insanların Ramazan el-Mubarekdə aqressiv davranışının, emosional belə deyək də, insanlarla ə, hisslərini cülovlaya bilməməsinin biz şahidi oluruq. Amma çalışmamalıyıq ki, çalışmalıyıq ki, biz bu ayda məhz elə Ramazan ayının bir adı da səbirdir deyə səbirimizə hakim olaq. Əsla qəzəblənməyək. Qəzəbimizlə əldə edəcəyimiz biz savabları əlimizdən verməyək və duada da buyurur vahmin li fihi ala al-adl bil insaf ey mənim Allahım bu gün məni ədalətli və insaflı olmağa müvəffəq et yəni mən ədalətsiz və insafsız davranmayım evdə az yaşlı uşaq olan evlər Allah bütün Oğul, qız fərqi eləməz körpələri qorusun, olmayanları Allah bu ayın hörmətinə gözəl pay verməylə sevindirsin. Adətən uşaqlar çox sual verər və ya bir sözü onlara neçə dəfə deyərsən. Çalışağın nə vağada? Nə vağada? Biz oruç xalda bu məsum körpələrin qəlbinə dəyək, onlara əl qaldıraq. Yəni çalışdığımız qədəri onların qəlbinə toxunmayıb mən oru çalda onu vuraraq və ya hoxda müəyyən ifadələr söyləyərək onların gözü yaşlı halda olduğu anda mən necə səbəb əldə etmiş olaram? Hansı səbəbdən söz gedir? Ona görə bu məsələlərdə diqqətli olmalıyıq və duada da buyurur: "Rəhminni fihi al-adl vəl-insaf, Allahım, mənə bu gün ədalətli olmağı" və insafla davranmağı nəsib et. Və sonunda və amin fihi min kulli ma axafu bi ismetike ya ismatul khaifin. Ey, qorxanların ismət və qoruyanı olan Allah. Bu gün məni bütün qorxduğum işlərdən amanda saxla. Baxın, hərənin bir zəif nöqtəsi var. Kimisinin zəif nöqtəsi musiqi dinləməsi, kimsinin zəif nöqtəsi onun qəzəbi, kimsinin zəif nöqtəsi naməhrəmlə danışması, zarafatlaşması, kimin zəif nöqtəsi qeybəti vəsair-vəsair. Baxaqın, bizim rəqibimiz düşmən tərəfimiz şeytandan da daha üstün olan bizim nəfsimizdir. Və çalışaqın nəfs bizə hakim olub qoftuğumuz məsələləri bizim başımıza gətirməsin və oruç halda biz qorxacağımız işlərdə Allahdan aman istəyirik. Ona görə ki, nəfsimiz bizə hakim olmasın. Çünki bu ayda şeytan zəncirlənibsə, əgər sən yenə gıybət eləyirsənsə, musiqi dinləyirsənsə, bu sənin nəfsi istəklərindir. Çalışaq bu ayda büs bütünlüklə Allahın bizdən istədiyi şəkildə ona həqiqi qul olmağı, bəndə olmağı bacaraq. Və assalamu aleykum və rahmetullah və bərəkatu.